Rahat Əmlakdan yeni Dream Home funksiyası. Hər şey bir xəyalla başlayar. Rahat Əmlakın sizlərə təqdim etdiyi Dream Home funksiyası ilə xəyallarınızı reallaşdırmaq artıq çox rahatdır. Sadəcə adınızı, elektron ünvanınızı, əlaqə nömrənizi və xəyallarınızdakı evin parametrlərini daxil edib, göndər düyməsinə klik edin. Həmin parametrlərə uyğun elan yerləşdirildiyi zaman sizə bildiriş gəlsin. İndi siz rahat əmlakla evinizi rahat sata bilər və istəyinizə uyğun evi rahatlıqla tapa bilərsiniz. Rahat əmlak ilə çox rahatdır.